Navalny'nin öldürülmesi Rusya'da yeni bir situasiya yarattı. Bir neçə dəfə cəhd eləmişdilər Navalny'nin öldürməyə, zəhərləmişdilər də, başqa cəhdlər də olmuşdu. Amma sizin də dediyiniz kimi nəhayət mümkün oldu. Öldürdülər onu və bu ölüm Rusya'da yeni bir situasiya yarattı. Əvvəlcə onu vurgulayım ki, 3 il öncə ABŞ prezidenti Biden xəbərdar etmişdi ki, əgər Navalny öldürülsə müxalifət lideri olaraq, bu Rusiya üçün fəlakətli nəticələr verəcək. Və o sözün üstündə durdu. Düzdür. İzah etdi ki, mən o sözü deyəndə Rusiyaya qarşı hələ heç bir sanksiya tətbiq olunmamışdı. İndi biz tətbiq eləyə biləcəyimiz sanksiyaların əksəriyyətini onsuz da tətbiq eləmişik. Yəni o cəzaları ki biz Rusiyaya tətbiq eləyə bilərdik, o sanksiyaları, onların çoxunu biz nə etmişik? Ukraynanı işğala görə Rusiyaya artıq tətbiq etmişik. Amma yenə də görün, dünən 500 sanksiya tətbiq elədilər. Onların bəziləri fiziki şəxslərədir, böyük hissəsi hüquqi şəxslərə, yəni Rusiyanın dövlət idarələrinə, şirkətlərinə. Nədir hədəf? Hədəf ilk növbədə Rusiyanın müdafiə qabiliyyətini sarsıtmaqdır. Rusiyanın bu savaşdan məğlubiyyətini təmin eləməkdir və Navalny'nin ölümünə görə şəxsən məsuliyyət daşıyan şəxslərin ünvanlı sanksiyaya məruz qalmağıdır. Yəni Navalny'nin ölümü Rusiyanın ətrafındakı o sanksiyaları daha da sıxlaşdırdı. Paralel olaraq Avropa Birliyi də çox ağır sanksiyalar tətbiq elədi. Söhbət 800 sanksiyadan gedir, təsəvvür eləyin. Və bu sanksiyalar da yenə hədəf hərbi sənaye kompleksidir. Rusiyanın hərbi qüdrətini sarsıtmaqdır, onun məğlubiyyətini sürətləndirməkdir, iqtisadi baxımdan onu sarsıtmaqdır və Navalny'ə görə məsuliyyət daşıyan fiziki şəxslərin özünə də bu sanksiyalar ünvanlanır. Beləcə də Böyük Britaniya öz sanksiyalarını tətbiq eləyib artıq və bu davam eləyəcək, mən sizə deyim ki. Çünki Rusiya hökuməti Navalny'ə münasibətdə çox qeyri-insani davranmaqda bu gün də davam edir. Putinin göstərişi ilə Navalny'nin anasına təkid edirdilər, onu təhdid edirdilər ki, razılaş ki, xəlbəti dəfn edilsin Navalny'nin cəsədi. Razılaşmasan, elə həmin o uzaq şimalda cəza çəkmə müəssisəsinin bir tərəfində heç kim bilmədiyi bir yerdə Navalny dəfn olunacaq, yaxud da ümumiyyətlə heç elə bir şərait yaradacaqlar ki, onun dəfn yeri olmasın. Təsəvvür edirsiniz nə qədər qeyri-insani bir yanaşmadır və əslində özləri istəməyərəkdən hansı qorxunun içində olduqlarını nümayiş etdirirlər. Nəyə görə Navalny'nin normal qaydada, öz dini qaydalarına uyğun olaraq dəfn edilməsinə imkan vermirlər? Çünki milyonların həmin o dəfnində bu və ya digər şəkildə iştirakından qorxurlar. İnsanların ora kütləvi axınından qorxurlar. Açıq-aşkar Navalny'nin sağlığından da qorxurlar, onun ölüsündən də qorxurlar. Və bu Rusiyadakı hakimiyyəti rüsvay eləyir, onların gücsüzlüyünü göstərir, namərdliyini göstərir. Göstərir ki, məqsədə çatmaq üçün bütün vasitələri məqbul bilirlər və mən əminəm ki, Rusiya xalqlarının gözündən biraz da düşürlər. Navalny'nin ölümündən bir neçə gün sonra onun həyat yoldaşı Yulia Navalny'nin xalqa müraciət edib, Navalny'nin, Alekseyin mübarizə yolunu davam etdirəcəyini bəyan etməsi yeni bir situasiya yaratdı. Yulia Navalny, Alexey Navalny'nin təkcə həyat yoldaşı deyil, həm də onun əqidədaşıdır. Onlar birlikdə Rusiyanın Liberal Demokrat Partiyası olan Yabloka'da fəaliyyət göstəriblər. Navalny böyük siyasətə gələndən sonra onun hər zaman ən yaxın sirdaşı, əqidədaşı kimi məhz həyat yoldaşı olur. Və o siyasətin içində olan, siyasəti bilən yüksək təhsilli bir adamdır. Yəni burada kimsə düşünməsin ki, aha, Alexey görkəmli bir siyasətçi olub, bu avtomatik olaraq onun həyat yoldaşını da demək miras kimi o irsi alacağı qənaətinə gəlmir. Bəli, elədir, amma Yulia Navalny özü Alexeyin komandasında demək olar ki, ən parlaq bir şəxsiyyət idi və indi onun artıq bu missiyanı üzərinə götürməsi və dünya birliyinin, Avropa liderlərinin, Prezident Biden'in Yulia Navalny'nı dərhal qəbul etməsi, ona dəstəyini ifadə eləməsi artıq Rusiya müxalifətini şokdan çıxardır. Bəli, əlbəttə ki, Alexey çox güclü lider idi, çox xarizmatik lider idi və onun yerini tam doldurmaq mümkün olmayacaq. Mən inanmıram ki, onun yeri tam dolacaq. Amma indi Alexeyin boş qalmış yerini qərbin artan dəstəyi və xalqın artan hiddəti kompensasiya edəcək. Baxırsınız? Deməli, Putin rejimi Alexey Navalny öldürməklə, necə deyərlər, bizdə deyildiyi kimi, qaş düzəltmək istəyirdi, gözü də vurub çıxardı.
özü üçün daha dərin, daha gen qazmış oldu. İndi özü o quyuya düşməkdədir. Mən əminəm ki, bugün Putin ətrafına hücum çəkir. Hamısını təhdid edir ki, siz səhv məsləhətlər verdiniz, Alekseyi öldürmək səhv oldu. Bugünkü nəticələr çox Rusiyadakı rejimin əleyhinədir. Artıq Rusiya ilə elə danışılır ki, körpülər yandırılır. Baxın, bu günlərdə sizin hamınızın yəqin xəbəriniz var. ABŞ prezidenti Joe Biden çox pis formada təhqir elədi Putini. Bilirsiniz bunun məqsədi nə idi? Bunun məqsədi Putinlə bütün körpüləri yandırmaq idi. Elə sözlər dedi ki, yəni mən artıq bu adamla bir daha görüşməyəcəm və heç kim görüşməməlidir artıq. Bu mesajı verirdi. Körpülərin yandırılması mesajını verirdi. Mən deməli bu qətildən dərhal sonra verdiyim müsahibədə demişdim ki, Navalnyanın öldürülməsinə görə Rusiyaya qarşı qoyulacaq ən əsaslı və ən tutarlı sanksiya bu ola bilər ki, Rusiya bu savaşda məğlub edilsin. Mən sonradan məmnun oldum ki, NATO-nun baş katibi eyni ilə bir neçə gün sonra onu bu şəkildə də dedi ki, indi bizim ən əsas işimiz və ən əsas sanksiyamız bu olacaq ki, biz bu işğalçı Rusiya hakimiyyətini Ukraynada məğlub eləyəcəyik. Rusiyanı məğlub eləmək Alexey Navalnyaya görə ona verilən ən ağır cəza olacaq. İndi baxın, dünya birliyi bunun üzərində işləyir. Birdən-birə siz görmürsünüzmü ki, dünyada necə ovqat dəyişdi? Artıq ABŞ-da o müəyyən daxili problemlərə görə vəd olunmuş, senatda artıq keçmiş 60 milyard dollarlıq yardım, hərbi yardım ləngiyir deyə Avropa mexanizmi işə düşüb. Çox ciddi şəkildə işə düşüb. Təsəvvür edirsiniz, Avropanın kifayət qədər kiçik dövlətləri böyük miqdarda yardımlar edirlər Ukrayna. Avropa Birliyində bu saat Almanya təşəbbüsü ələ alıb. O Almanya ki, bu işğal başlayanda mənim yadımdadır ki, ilkin mərhələdə heç silah vermirdi ki, bu öldürücü silah biz verməyəcəyik. Biz deməli, dəbilqələ verərik Ukrayna ordusuna, istibaldar verərik. Amma biz silah verməyəcəyik. Baxın, indi həmin Almanya nə edir? Bu ötən illərdə Patriot'dan İristeylərə qədər, Leopard tanklara qədər, artilleriya sistemlərinə qədər hər şey vermişdi. İndi 500 kilometr hədəfi vuran Faristlər bugün sabah veriləcək Ukraynaya. Bundan gedir söhbət. İndi Almanya məlum olur ki, 2 ildə ABŞ-dan sonra ABŞ-la müqayisə olunacaq bir yardım edib Ukraynaya. 41 milyard dollar Almanyanın tək başına yardımıdır Ukraynaya. İndi Avropa hətta onu müzakirə edir ki, hər hansı səbəbdən, müəyyən siyasi səbəblərə görə artıq ABŞ-ın yardımları davam etməsi mümkün olmasa belə, mümkün olacaq. Ən azı bu il 60 milyard keçəcək. Amma düz eləyirlər, o variantı da müzakirə edirlər ki, hətta ABŞ hər hansı səbəbdən yardımlardan kənarda qalsa belə, biz Ukraynanı yedizdirməyəcəyik. Avropa Birliyinə namizəd statusu verdiyimiz Ukraynanı elə özümüzlə müdafiə edə bilərik. Və həqiqətən eləyə bilərlər. Avropa Birliyi üst-üstə Rusiyadan iqtisadi baxımdan 10 dəfədən artıq güclüdür, qüdrətlidir. Ona görə də Avropa Birliyi bütövləşir, hərbi sənaye kompleksini işə salır, silah istehsalını artırır, mərmidən tanklara qədər, aviasiyaya qədər hər şeyin yeni istehsalı başlayır və Ukraynanın xilası üçün işlər görür və bunun hamısı Navalnyanın öldürülməsi ilə yeni bir təkan alır. Yəni bir tərəfdən Navalnyanın öldürülməsi Rusiyada xalqların hiddətini artırdı. Biz bunu gördük ki, hətta deməli o qəfil şəkildə meydana çıxan anın mərasimlərindən baxmayaraq ki, polis 400 nəfəri həbs eləyib aparmışdı, amma 10 minlərlə insan hərə öz şəhərində 150-yə qədər şəhərdə anın mərasimi keçirdi Navalny üçün. Xalq çox ciddi şəkildə hiddətləndi. Biz Yuliya Navalny'nin son çıxışlarına Rusiya xalqının verdiyi reaksiyalarda görürük. Nə qədər böyük bir dəstək var. O cümlədən Rusiya müxalifətində çox ciddi şəkildə birləşmək ovqatı var. Deməli, Rusiyanın daxilində və xalqın nəzdində rejimin reytingi daha da düşdü aşağı və müxalifətin mövqeyi daha da gücləndi və eyni zamanda Rusiyanın hərb maşınının məğlub edilməsi və Rusiyanı bu yolla cəzalandırmaq fikri daha da möhkəmləndi. Üstəlik, indi ümumiyyətlə Rusiya rəhbərliyi üçün hərbi tribunal məsələsi də müzakirə mövzusudur. Ona görə də hesab edirəm ki, Alexey Navalnyanın öldürülməsi ilə Rusiya hakimiyyəti böyük bir şey əldə eləyə bilmədi. Heyf əlbəttə ki, Alexeyin həyatından o bütün şuurlu həyatını Rusiyaya xidmət eləmiş bir siyasətçi idi və onun öldürülməsi əlbəttə ki, Rusiya üçün, Rusiyanın demokratiyası üçün, dünya demokratiyası üçün bir böyük itkidir. Amma dünyanın Rusiya müxalifətinə artan dəstəyi
Rusiyanın xalqlarının, Rusiya əhalisinin hakim rejimə münasibətinin daha da pisləşməsi və hiddətinin artması və Rusiyanın hərbi məğlubiyyətinin labüdləşməsi bu itkinin yerini dolduracaq və Rusiyada dəyişikliklər labüd olacaq. Və Rusiyada bu dəyişikliklərin labüd olması əlbəttə ki, dünyanı da dəyişəcək. Çünki bu son 2 ilin mühüm yekunlarından biri də ondan ibarətdir ki, Rusiya cəhd elədi ki, dünya düzənini dəyişsin və həqiqətən də dünya düzəni dəyişəcək. Amma necə dəyişəcək? Artıq dünyanın hər yerində demokratik dövlətlərin üstünlüyünü təmin olunacaq bu savaşdan sonra. Rusiyanın çöküşü ilə onun himayəsində olan Belarusdan Suriyaya qədər, Venezueladan Azərbaycan hakimiyyətinə qədər əksər ölkələrdə xalqların azadlıq hərəkatı yeni bir təkan alacaq və bu xalqlar da azadlığına qovuşmuş olacaq. Ona görə də Aleksey Navalnin öldürülməsindən təkcə Rusiya rəhbərliyi yox, belə xəbis, namərd planlar quran, fikirləri olan bütün digər avtoritar rejimlərdə dərs götürməlidirlər.